Salam dəyərli izləyicilərimiz, salam Elmir Amlaşxan izləyiciləri. Bu gün sizlərə Mərdəkanda Xəzər dənizinin çox sevən müştərilərimizə Xəzər dənizinə birbaşa panoraması görüntüsü olan Xəzər dənizinin kənarında 8,8 sotun içərisində inşa edilmiş 2 mərtəbə üstündə terası olan 3-cü mərtəbəsi bütün olaraq istirahət mərkəzi terası olan bir villanın təqdimatını edəcəm. Torpağımız 8,8 sotun içərisindədir. Evimiz ümumi olaraq eyvanlarla birlikdə 550 kvadratdır. 6 yataq, 5 yataq otağı, qonaq otağı, bir də yuxarıda istirahət guşəsi, istirahət otağı var. Evin sənədləri kupçadır, çıxarışdır. Bugünkü gündə isə start, başlanğıc qiymət 700 min manat müştərilərimizə təklif olunur. Həyətdə, həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Bura söhbətgahımızdır. Döşəməsi isti döşəmə olan söhbətgah. Söhbətgahın daxilində manqal inşa olunub. Yanında su hövzəsi, xəttlər çəkilib, bir də qaz sobası inşallah qoyulacaq. Evin qarşısında 5 metrənin 12 metrəyə olan aşma hovuz hal-hazırda işlək vəziyyətdədir. Gözəl bir dizaynla inşa olunub. Bura isə istirahət guşəsidir. Burada oturub, belə deyim də, söhbətgah kimi, həyət üçün söhbətgah kimi inşa olunmuş bir istirahət guşəsidir. Sol tərəfində yaşıllıq zonası var. Bütün divarlar dənizə yaxın olduğu üçün, bütün divarlar, ev özü, fasad işləri, hasara qədər hamısı metlaq daşlarla təmir olunub. Dəniz üçün, dənizə yaxın olduğu üçün, nəmişliyi keçirməmək üçün bütün hər tərəf metlaq daşlarla təmir olunur. Pəncərələr hamısı vitraj pəncərədir, birbaşa dənizə baxır. Demək olar ki, iki yataqdan əlavə olaraq bütün yataqlar dənizə, dəniz görüntüsünə baxır. Biz hal-hazırda evimizin arxa hissəsində, ön hissəsindəyik. İndi isə keçirik evimizin qarşısına. Evimizin qarşısına, necə qarşısına, yəni giriş hissəsinə. Burada da yaşıllığı var, burada da yaşıllığı var. Landşaft hissəsi çox gözəldir. Bütün divarlarda işıqlandırması var. Evimiz çox hündür və möhkəm monolit betonla inşa olunub. Çox gözəl. Dizayna indi içərisinə inşallah girəndə görəcəksiniz. Ümumi olaraq giriş qapısıdır. Qutla təchiz olunub, sıyrılır, açılır. Həyətə maşallah. Parking zonası çox genişdir, böyükdir. 4, 5, 6, 7 bu tərəfədə 10 dənə maşın yerləşən ərazisi var. Bir daha söyləyirəm. Yeni açılmış Mokka restoranın arxası, təzə qoşa qala restoranına yaxın, Tenderloin restoranı uzaqdır buradan, amma Arzu restoranının keçən kimi Mokka'nın arxa hissəsində yerləşir, B dalalında. Gözəl bir ərazidədir. İndi isə keçirik biz evimizin daxilinə. Biz hal-hazırda evimizin daxilinə keçdik. Evimizin daxili bütöv olaraq hamısı isti döşəmələrlə təmin olunur. Evin içərisində keçən kimi dəhliz, burada qardırov yığmaq üçün kiçik bir guşə, sol tərəfdə birinci mərtəbənin ümumi sanitar qovşağı, ikinci mərtəbə və üçüncü mərtəbəyə qalxan pləkən, pləkənin altı da boşdur, gələcəkdə kimsəsi dolab yığa bilər. Pləkənlərimiz hamısı mərmərlə təmir olunub. Bir də onu deyim ki, evin içərisində aboy divar kağızı yoxdur. Hamısı sədəf boyanan təmir olunub. Bura qonaq otağıdır. Geniş, böyük bir qonaq otağıdır. İşıqlandırması, çılçıraqları hamısı vurulub, pərdə qalır. Birbaşa buradan həyətə, hovuza çıxış, giriş, qapı və pəncərələrdən təmir olunub, istifadə həm qapı kimi, həm də pəncərə kimi olar. Bura mətbəx otağıdır, qonaq otağının yanında geniş, böyük bir mətbəx otağıdır. Mətbəx otağının pəncərəsi də vitraj pəncərə birbaşa hovuza baxır. Birinci mərtəbədə mətbəx, qonaq otağı, ümumi sanitar qovşağı, bir dənə də yataq otağı yerləşir. İndi isə qalxaq ikinci mərtəbəyə. Gidək. Biz hal-hazırda ikinci mərtəbədəyik. İkinci mərtəbədə 4 yataq otağı yerləşir. Qalxan kimi pilləkəndən sağda ümumi sanitar qovşağı, aksesuarlar,
pərdələr inşallah ev sahibinin danışığından asılıdır, yeni sahibinin qoyula bilər. Burada birinci yataq otağı, bu yataq otağının da qarşısında kiçik bir eyvan var, birbaşa dənizə görüntüsü. Pilləkəndən qalxan kimi solda ikinci yataq otağı, keçək. Burada yenə yataq otağı, qarşısında eyvan, həyətdəki hovuza və birbaşa dənizə görüntüsü var. Dəhlizdən də birbaşa eyvana çıxış var. Bu master yataq otağı kimi nəzərdə tutulub, çünki bu yataq otağında eyvanı yoxdur, amma birbaşa pəncərəsi, dənizə görüntüsü, daxilində qardrob və sanitar qovşağı yerləşir. Biz hal-hazırda evin 3-cü mərtəbəsinə, verandası geniş eyvanı olan bir guşədəyik. 3-cü mərtəbə bütün istirahat mərkəzi kimi nəzərdə tutulur. 3-cü mərtəbədə belə bir geniş bir salon, içində sanitar qovşağı və çox geniş, böyük bir eyvan. Eyvan maşallah nəyə düşün dəyər. Nə üçün deyirəm? Yay vaxtı burada istirahat üçün, Xəzər dənizini sevən müştərilərim üçün çox gözəl əlverişli bir villadır. Bir daha söyləyirəm, dəniz qırağında olduğu üçün bu villa çox möhkəm tikintiyə malik olub, ev sahibi bütöv olaraq monolit betonla hasarlara qədər deyirəm, hasarlara qədər, hasarların üstünə qədər hamısın monolit beton və metlaq daşlarla təmir edib. Bir daha söyləyirəm, ev villa 8.8 sotun içərisində yerləşir, gözəl küçədə yerləşir. Makka restoranın arxasında dənizə birbaşa panoraması olan bir ərazidədir. Bugünkü gündə 700 min manat start başlanğıc qiymətlə müştərilərimizə təklif oldu. Çox sağ olun bizi izlədiyiniz üçün. İzləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.